Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkəsində davam edən meşə yanğınları ilə bağlı son vəziyyət haqqında jurnalistlərə açıqlamasında bildirib ki, göstərilən yardımlar arasında Azərbaycanı xüsusi qeyd etmək lazımdır. Stat. Bu gün yenə Azərbaycan Prezidenti qardaşım İlham Əliyevlə telefonla danışdıq. Hazırda Azərbaycandan yanğınlar baş verən bölgəyə 600-dən çox təlim keçmiş yanğın söndürən göndərilib. Bu rəqəmi bütün texnikası ilə birlikdə artıra biləcəklərini deyirlər. Azərbaycan Prezidenti daha 100 yanğın söndürən mütəxəssisi göndərə biləcəklərini bildirib. Bununla bağlı razılığa gəldik və Azərbaycandan daha 100 nəfər ölkəmizə göndəriləcək. Böyük ehtimalla onlar da bugün gələcəklər. Statın sonu. Yanğınların söndürülməsi üçün ölkənin bütün imkanlarının səfərbər edildiyini deyən Türkiyə Prezidenti, bugünə dək 44 vilayətdə 208 yanğının baş verdiyini, onlardan isə 196-sının nəzarət altına alındığını söyləyib. O da qeyd edilib ki, hazırda 16 amfibiya təyyarəsi, 56 helikopter və 9 pilotsuz uçan aparat yanğınların söndürülməsinə cəlb olunub. Xüsusilə elektrik stansiyalarının olduğu ərazilərdə təhlükənin qarşısının alınmasının önlənilməsi nəzərdə tutulur. Avqustun 7-sindən etibarən yanğın baş verən bölgələrə kənar şəxslərin daxil olmasına icazə verilməyəcək. Yanan ərazilər təkrar yaşıllaşdırılacaq. Bu ilin sonuna dək yanğın baş verən bölgələrdə 252 milyon tingin əkilməsi nəzərdə tutulur. Erdoğanın açıqlamasında diqqət çəkən bir məqam isə yanğınların Türkiyənin 44 vilayətini əhatə etməsidir. Bu rəqəm olduqca maraqlı görünür. Çünki yanğınların törədilməsini PKK-nın qolu olan Atəşin övladları üzərinə götürsə də, burada erməni barmağının olduğu da istisna edilmir. Məlumdur ki, Azərbaycan 44 günlük müharibə nəticəsində Ermənistanı diz çökdürərək ərazilərimizi işğaldan azad etdi. Həmin vaxtdan Ermənistanın daxilindən və dünyadakı erməni diasporundan revanşist məzmunlu bəyanatlar səsləndirilir. Biz PKK ilə erməni terror təşkilatı olan ASALA-nın biz çox əməliyyatlarda bircə iştirakının şahidi olmuşuq. Türkiyədəki meşə yanğınlarına görə sevincinin həddi hüdudu olmayan ermənilərin həyasızlığı da heç bir sərhəd tanımadı. Sosial şəbəkələrdə yayılmış növbəti görüntülər bu xalqın nümayəndələrinin ən yüngül şəkildə desək, iğrənc xislətini növbəti dəfə gözlər önünə sərdi. Belə ki, sosial şəbəkədə erməni qadın Türkiyədə yaşayan ermənilərə müraciət edərək, onları yanğının sönməsinə imkan verməməyə çağırıb. Üstəlik, bu iğrənc çıxışın müəllifi yanğının nə az, nə də çox, vətən müharibəsinin davam etdiyi günlərin sayı qədər, yəni 44 gün davam etməsini istəyib. Bu çıxışı haqlı olaraq bütün bir xalqın şuuruna hopmuş faşizmin, riyakarlığın və ən əsası da Türkiyə fobiyanın bir abidəsi hesab etmək olar. Erməni qadın 44 rəqəmini seçməklə Azərbaycan haqq savaşında yanında olan qardaş Türkiyəyə qarşı öz xalqının bütün nifrət və kinini ortaya qoyub. Bu isə tarixi ədalətin bərpasının ermənilərin hər biri üçün necə ağır zərbə olduğunu bir daha sübut edir. Seçilmiş 44 rəqəmi vətən müharibəsində qazanmış qələbəmizin bu xalqın psixologiyasını necə alt-üst etdiyini ortaya qoyur. Bu baxımdan Türkiyədəki yanğınların məhz 44 vilayətdə törədilməsi heç də təsadüfi sayıla bilməz. Aciz durumda olan ermənilərin gücü, özləri üçün fəlakət saydıqları qoşa 4 kombinasiyalı rəqəmdən qisas almaqdan başqa heç nəyə yetmir.